sans bouger de la masse. Elle a dit cette que nous la coste level une juste le dire à son mais elle a dit cette zéro et le maïs stemme. İstirdim ama indi şey istemiyorum çünkü göre divarlarımı 7 eliyordum. Bunları da artırarak 100'lü eliyordum. Ondan sonra belediye 8 eliyordum. Ama ben istiyorum ki belediye 8'i bunları bunları yükseldiğim için saklayayım. Belediye 9'a 60 80 60 olabilir ki sakladım. Yani bu cüzlene de cüzlene kimi saklayacağım. Belediye 9'da bunlar belediye 9'da diye satılır. Belediye 9 lazımdı. Baxın, bunları yükseldirəm. Əvvəl bunlar 6 idi. Bəzən 6 idi. İndi bir dənə 6 qalıb, onu 7 edirəm. Bu da olsun 7. Keçəcəm hava savunmasına. Bunları 4 edəcəm. 4 edəcəm. Sonra keçəcəm. Havan sonra havanı eləyəcəm ondan sonra da büyücü kulesini eləyəcəm gizli tesla ondan sonra da tuzaqları eləyəcəm edeceğim. Bu çok pul lazım bunun için. Bakın burada 3 seviyede kalan ama 9 yani max edeceğim. Dekesi göstereyim burada. Geçebilirim. Bir şey takmışım hemen geçebilirim. Adımız Zeynep. Boş atmazsa adımız Zeynep'dir.
da belə deyən 9-a qoyub. Yəni 200 gücdür. 56 da belə olmuşam. Oləm açıb. Elə adamlar var ki, əlim neçədə elə özüm də elə 42-dəyəm. Oca 47-də deyəsən açmışdı qoyuləmi. Qoyuləmi da açıb. Və pek qanı. Yəni ki, süperdir. Açıb baxın. Yüksəltmələr də çox yaxşıdır. Onun levelindən öyrənməyəm. 14 level aşağı. Sözündə məndə C hərfi balacadır. O biri dostumda isə C hərfi böyükdür. Robindir, baxın, bunda başqadır. Sürçür eləviyyəti var. Bu da o biri Robindirin çox uzun oldu. İndi isə göstərəcəyim şey qalmadı. Gələn videomuzda görüşək. Abunə olun və like edin. Bir də ki, pis yorumlarınızı yazmayın. Pis yorumlarınızı özünüzdə saxlayın. Yazmayın.